Salam əziz dostlarım, axşamınız xeyir olsun. Əziz dostlarım, bir neçə gün bundan əvvəl bir yazı paylaşmışdım. Gündəmi zəbt edən ölüm hadisə tanınmışdan. Düzdür, Allah deyilik, hər şey düzgün, %100 necə olacağını demək. Amma Allahın verdiyi hissimə malik olan bir insanıq. Və bu gündəmi zəbt edən ölüm hadisə tanınmış insanların, bizim komandirlərin, polkovnik mayorların rəhmətə getməsi hadisə baş verdi. Bu da hansısa hisslərindən xəbər vermişdi mənə ki, belə bir şey olacaq. Zəlzələ demişdi, baş verdi riqonlarda hər yerdə. Və ondan əlavə, yadındadırsa fırtınalar, küləklər, sellər, bunlar demişdi, yenə də baş verdi. Bunlar bir xəbərdarlıqlardır, bunlarla hər şey qurtarmayacaq. Ülkəni zəbt edən, gündəmi zəbt edən, bundan da hər hansı bir, bilmirəm, tanımış insanı, kimi, mürənnimi bir insanın rəhmətə gedəcəyini hiss edirəm. Yenə də təkrar edirəm, bu deyil, bundan da gündəmə zəbt edən bir hadisə baş verəcəyini görürəm. Bilmirəm, ad çəkmək istəmirəm, kimdir, nədir, bilmirəm, hiss etmirəm. Anamın canı dəqiq %100 kimdir, nədir, bilmirəm. Amma hiss edirəm ki, nəsə bir gündəmi zəbt edən, yenə də bir ölüm hadisə gəlir. Amma bunları deyən adamlara, Allahın işinə qarışmaya deyən bəzi cahil, savadsız, tupoy bir kütləyə demək istəyirəm. Mən sizləri sadəcə oyadıram. Mən burada nə var ki, hisslərimi bölüşürəm. Allahın verdiyi hissləri bölüşürəm. Gündəmi 3-cü dünya müharibəsinə gətirib çıxardan olaylar var. Gündəmi koronavirusdan daha da çox çalxalanacaq. Və bir çox şeylər var. Bunları deyən adam niyə pis olur və hər hansı bir videoları çəkib TikTok'da orada burada özünü reklam edən adamlar, geylər, fahişələri moddadır bu dəqiqə. Çünki sizi zombiləşdirirlər. Bilirsiniz niyə deyim? Qabağda hal-hazırda ölümlər daha çox gedir koronavirustan və başqa fəlakətlərdən. Düzdür, düzdür. Dünya TikTok'da və ya Instagram'da bəzi yarışmalar təşkil edərək insanların başını zombiləşdirir, onunla məşğuldur. Ona görə indiki cavanlar, insanlar onunla məşğul olduğu üçün ölümləri gözədən görməməzliyinlə gəlir. Sual verirəm. Koronavirus indi çoxdur, yoxsa təzə çıxandır? Koronavirusdan ölənlər indi çoxdur, yoxsa təzə koronavirus yaranandır? İndi çoxdur. Düzdür. Onda niyə indi qapanmalar baş verir? Mən demişdim, koronavirus o da bir vəziyyətə gətirəcək ki, insan çox öləcək. Üzü gülən ölümlər demişdim. Yadına sağ, bax kimi. İndi üzü gülən ölümlər baş verir dünyada. Hələ bundan bətərləri gözləyir. Allah masonların belini qırsın, sizin canı saxlasın. Nə qədər tupoy olsaq, o qədər vay halımızı.